Mənə görə yox, o belə də başa salmalıdır və yaxud da ki, olmaz. Uşağa necə deyirsənə, bu olmaz. İcazə verilmir. İcazə verilmir də sıvaqda. Verilmir də. Mən bir polisöz millətinə əl qaldıram. Nə deyə bilərim? Belə də, sən də yəni, o millətin vətəndaşından da, öz millətin vətəndaşına özün dubinka qaldırırsan. Yəni, bununla bağlı 32 dənə polis işdən mən bilə ərizəsini yazıb çıxır, bununla bağlı 30-a yaxın polis. Yəni, onları alqışdan başqa bir şey düşünür. Yəni, belə baxanda onların da işləri budur, onlar da yəni, əmrə tabirlər, amma yəni, belə sizcə də olmaz, aksiyanın, məncə üçün deyil. Sizcə aksiyanın qarşısını zor açılırmaq, yox, daha alternativ yolunu ala bilərdilər. Niyə də olmaz? Olmaq olarmış. Çox pis. Sizcə aksiyanın qarşısı daha alternativ yollarla zorakılıq tətbiq edilmədən alınma bilərdimi? Bəli, əlbəttə alınma bilərdim. Yəni, belədir ki, söz azadlığı var da, yığıncaq azadlığı var, toplanmaq azadlığı var. Yəni, gələk insanlara şərait yaratsınlar, sözlərini desinlər, amma ki, artıq əskik hərəkətə yol verilməz. Sizcə polis aksiyanın qarşısını daha alternativ yollarla zorakılıq tətbiq etmədən ala bilərdimi? Mən elə gəl ki, hə, ala bilərdim, yalnız ki, hə, yəni biz hamı müasir insanlardır, başa düşürlər, savadlı insanlar da çoxdur onların arasında, yəni vəzifədə olanlar da çoxdur onların arasında, yəni başa düşərlər də hər halda yaxşı. Siz zorakılığa qarşısınız? Əminamanlıq yolu ilə ala bilərdilər qarşısını. Sizin zorakılığa qarşı münasibətiniz necədir? Çox pis, zorakılığa qarşı çox pis. Çox pis. Niyə? Çox, ona görə ki, üç əlmacaqına hərəkət edəməzdir. Zoraşıq edəməzdir. Bəli, zoraşıq. Sizcə aksiyanın qarşısı alternativ yollarla alına bilərdim, zoraşıq tətbiq edilmədim? Əlbəttə alına bilərdim, ağını sözlərindən alına bilərdim. Mən inanmıram, çünki icazəsiz yerə, əgər bütün xalqın, millətin istirahətini pozurlarsa, orayla nə eləsələr yeri var. Niyə? Çünki hər bir insan çıxıb öz sözünü deməlidir. Azad ölkədə yaşayırsa, azadda söz olmalıdır, ifadə olmalıdır. Linebet, dünya üzrə ən yaxşı idman mərcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansə, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.